Bayram günlərində Kliniki Tibbi Mərkəzin toksikologiya şöbəsinə zəhərlənmə şübhəsi ilə bağlı 56 müraciət daxil olub. Müraciət edənlərin əksəriyyəti alkoqoldan zəhərlənib. Onlara zəruri tibbi xidmətlər göstərilib. Həkimlərin səylərinə baxmayaraq bir nəfər pestisid zəhərlənməsindən ölüb. Əlatı xəstədən 37 alkoqol sərxoşluğu, 11 dərman zəhərlənməsi, 4 nəfər botulizm, 4 nəfər dəm qazı və 1 nəfər pensitlərlə zəhərlənmə. Müraciət edən bütün xəstələrə yardım, ilkin zəruri yardımlar olunub və xəstələr evə yola salınıb. 56 müraciət olan xəstələrdən 15-i hal-hazırda toksikologiyada müalicə alırlar. Çox təəssüf ki, bir nəfər xanım pensitlərlə müraciətlə bioloji ölüm qeyd olunub.